Salam olsun Şirxan Sabirabadlı qardaşın əz və dəyərli izləyicilərinə. Görürsünüz dostlar, bax bu qoyunlar satılır. 200 baş heyvandır əz qardaşlar. Heyvanlar hamısındakı birinci, ikinci qarına yetirik boğa şişəklərdir. Bax, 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 belə qardaş göstərim, baxın. 150-si, 160-i yetirik boğa şişəklərdir. Hal-hazırda heyvanda döl düşüb, qardaşlar, doğuşda başlayıb. Qoşlardakı bunları da görürsünüz. Hələ bir küləkdir, maşallah olsun. Heyvanlar hərəsi bir dünyadır. Kimlər istəsə, inşallah, real alıcılar əlaqə saxlasın. Gördüyünüz sürü, bax, belə konda, seçmədə satılır. Hər birinizdən də xahiş edirik. Kanala abunə olun, videomuzu bəyənin. Ey, qardaş, bax, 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 bal, de, bal. Maşallah olsun, hərəsi bir dünya. Buyurun, baxın, qardaş. Buradakı balalları. Şirxan görsən qardaş. Buradakı balalların quzuları. Buyurun baxın. Bax belə ətraflı çəkiliş edirəm ki bir-bir baxas. Baxın da qardaş. Maşallah olsun heyvan söz yoxdur. Hərəsi bir dünyadır.